Salam, hər vaxtınız xeyir. Bu gün Biləcərdə növbəti bir gözəl həyət evimiz satışa çıxıb. Tam paket sənəd kupçadır. Evin də torpağın çıxarışı var. Gir yaşa, 3 otaqlı, tam təmiri ideallı bir evimizdir. Düz ev 91-in yolunda Məlik Həsənlovda yerləşir. Qapıya qədər asfaltdır. 91 marşrutdan 100 metr məsafədədir. Buyurun baxın. Kürsülüdür, podvalıdır. Hər bir şərait qurulub. Həyətə sərbəst bir maşın daxil ola bilir. Əlavə də həyəti qalır. 3 otaqdan ibarətdir. Buyurun baxın. Bura mətbəxdir. Tam təmirli, ideal şəxsi bir evimiz idi. Sadəcə aldılar, təmir elədilər, indi satışa çıxıb. Buyurun baxın, bura qonaq otağıdır. Gördüyünüz kimi tam təmirli. Çox gözəl, zövqlə təmir olunub. Pərdəyə qədər, lüstruna qədər hamısı hazırdır. Bu gün aldın, sabah köçdün. Bahalı laminat vurulub. Bura sanitardır. Burada hamamdır. Ayrı-ayrıdır. Bura birinci yataq otağı, əşyalar var. Onlar hamısı təbii ki çıxacaq. Ev təzə təmirdən çıxıb. Yenə qeyd edirəm. 5-ci döngədə Məlik Aslanovda. Düz qapıya qədər asfaltdır. Marşrutdan 100 metr məsafədə. Pərdəyə qədər asılıb evdə tam hazır gir yaşa. Start qiymət 130 min manat. Təbii ki də real alıcıya endirim olunacaq. Yenə qeyd edirəm, sənəd təmiz paketdir. İpotekaya yaralıdır. Hər bir şərait qurulub. Buyurun baxın. Gördüyünüz kimi bu gün Biləcərdə bina evi 3 otağı bu qiymətə belə təmirdə almaq olmur. Addelni həyəti, maşın sərbəst. Evin də torpağın da çıxarışı var. İpotekaya yaralıdır. Məktəb bağçası, hamısı ətrafındadır, marketləri. Qiymət də münasibdir. Bina evində bu dəqiqə 120-dən 130-dan başlayır mərtəbəyə görə 3 otaqlar. Bu da tam paket sənəd, 3 otaq, qiymət 130 min manat, lüstraya qədər, pərdəyə qədər hamısı hazırdır, asılıb. Kiminə sual olsa buyurun zəng vurun, ətraflı məlumat verək. Bu qədər, sağ olun.